Əziz izləyicilər, Xırdalan şəhərinin mərkəzində əsas prospekt yol kənarında yeni tikili 17 mərtəbəli binanın 11-ci mərtəbəsində Qubçalı ümumi sahəsi 75 kvadrat təşkil edən 3 otağa düzəlmə mənzilimiz satışa çıxıb. Təqdimatda görünən bütün əşyalar qiymətə daxildir. Burada mətbəx hissəsi düzəldilib. Mənzilin baxışı əsas prospekt yolundadır. Binanın 2 sürətli lifti var, geniş həyəti var, əziz dostlar. Binanın birinci mərtəbəsində Grand Market fəaliyyət göstərir. Binanın geniş həyəti var. Əsas ümumi qapıdan daxil olduqda geniş belə bir dəhliz hissəsi. 11-ci mərtəbədə yerləşir. Sol tərəfdə ümumi sanuzel. Bina tam yaşayışlı binadır, kupçalıdır. Bir daha qeyd edirəm, ipotekaya yararlıdır. Burada uşaqlar üçün belə bir otaq düzəldilib, əziz dostlar. Balaca bir otaq. Və burada yataq otağı, əziz dostlar. Və bu otaqdan eyvana çıxış var. Kondisioneri, komüsü mövcuddur. Sağ tərəfdə dolab yığılıb. Qarşıda Heydər Parkıdır, əziz dostlar. Bir 200-300 metrlik məsafədədir. Köhnə bazar, təzə bazar 2 və 9 saylı məktəbin tam yaxınlığında elit binalardan biridir. Qubçalı da qiymət qeyd olunacaq açıqlama bölməsində. Ətraflı nömrə ilə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər.